Gagauziyanın yaşayanı Maria Kara elli il çalışmış Komrat munisipiyasının 7-ci uşaq başçasında. 5 il geri Komradın Nektar Laradeni evinə yaşamğa gəldi. İnsan mutlu evin koşullarından Maria Konstantinovna söylədi, yalnız kışı keçirmə zoru olacaq. Bağlar yüksək. Situatsiya užasnaya, vam skazhu. Durum kötü ben size söyleyeceğim. Ben buradayım ama uşaklarım orada. Düşünürüm nice onlar kışı geçirecekler. Bu pensiyeye var mı nice yaşama? İki bin, buçuk bin Yaşama yok nice. Bu ev bizi kurtarır. Ölürse ölür. Bu bizim kurtuluş kurumumuz. Şimdiki zaman İxtiyarlara Dəniyevdə 32 kişi yaşayır, amma varniça ta 5 kabletsinlər. Amma istəyən kişi sosial qurumunda keçirmə əkşi ta da çox. Bu soruşuq qurumun yönəldirjilindən kaldırdıq. Geldik qarara, pek lazım olarsa ta birkaç koyka koyacağıs. Bülə biras problem həll olacaq. Amma şimdiki zaman durum belə. Вот такая ситуация на сегодняшний день. Mariya Mardar Borogandan 2200-lik abledir. Bütün yaşamasını kolxozda çalışmış. 4 uşağı var, amma onlar hepsi dağılmışdır. İnsan qalmış yalnız. Mariya çizgilədi, ani kiçik pensiyaya yox necə nice isləyəcəm. Qormit haraj. Bana burada islə. Necə nice evdə? Söylədim uşaqlara, ani onlar gəldin, bəy evə getməyəcəm. Bizi beş kirət gündə doyururlar. Geyimlərimizi ikirlər, ütüyürurlar. Hepsi necə nice azım olsun. Evə istəmirəm. Кумрады нехтерлар адени 20 илдан зейда ишлер. Онда япылды саде 35 киши ер. Ама шиндеки дурумун сорумнарын бетерне ерлер зиделенечклер. Марина Тапал, Григорий Ставилов, Алексей Герчу, ГРТ Хаберлер.